Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xalq artisti Röya Ayxan gecə saatlarında dünyasını dəyişən həmkarı Rəhim Rəhimli barədə paylaşım edib. Olay yazır ki, sənətçi Instagram'da bunları qeyd edib. Azərbaycan incəsənətinə ağır itki oldu. Ailəsinə, Rəhim Rəhimli pərəstişkarlarına baş sağlığı diləyirəm. Kədərinizə şərikəm. Allah rəhmət eləsin. Xatırladaq ki, Röya Ayxan 2015-ci ildə kütləvi informasiya vasitələri vasitəsilə açıqlama verərək Rəhimlə yaxın dostluğunu bitirdiyini açıqlamışdı.